Həzrəti İsa deyir, qonşunu özündən çox sev. Həzrəti Məhəmməd deyir, qonşusu ac ola-ola özü tox yatan adam bizdən deyil. Sənin evindən 40 ev aralı yaşayan da qonşun sayılır. Özünü o möhtərəm şəxslərin ayaqlarının tozu olmağa da layiq bilməyən onların bu kiçik şagirdi də belə deyir. 41-ci evi qonşun sanmayacaqsan mı? Onu sevməyəcək və ona nifrət mi edəcəksən? O ac olduğu halda sən tox yatacaqsan, yaxud öz rahatlığını onu narahat eləmək və öz toxluğunu onun çörəyini əlindən almaqla mı təmin eləyəcəksən? Və qonşuluqda yaşayan 40 kənd və 40 şəhər sənin qonşun deyilmi? Və sən 41-ci kənd və ya şəhərə nifrət eləyərək onun üstünə qoşun göndərib, qadın və uşaqlarını başsız, gözyaşlı qoyacaqsan? Sənin ölkəndən 41 ölkə aralıda yerləşən ölkələr. Bəli, sənin qonşundur və sən onu özündən çox sevməlisən. Qonşusuna göz dikən şeytandır. Ondan xəbərsiz qalansa, Allahın arzusundan uzaq düşən.